Assalamu aleyküm, aziz ve hürmetli Bu Da Belə izleyicileri. Hoş gördük sizleri. Her vaxtınız xeyir olsun. Bu dəfə də öz gözəl, maraqlı videolarımızla sizinləyik. Maraqlı görüntülərimizi gəlin bir yerdə izləyək. Ona görə də ekrana yaxın oturun. Futbol, futbol, yenə də futbol. Bugün də futbola böyük bir yer ayırmışıq. Təqdim edəcəyimiz görüntüdə oyuna nəzarət edən hakim necə lazımdır özünü dərdən qabıqdan çıxardırdı. Mənə çox maraqlıdır. Oyuna başlamamışdan əvvəl görəsən, hakim nə yiyib, nə içib? Adicə oyunçulara kartı təqdim edəndə çox qəribə və gülməli bir formada təqdim edir. Qaçmağına isə söz ola bilməz. Cənab hakim otun üstündə elə yeriyir ki, baxan elə bilər ki, buzun üstündə sürüşür. Bilmirəm, cənab hakim burada oyuna nəzarət eləyir, yoxsa öz istedadını, qabiliyyətini cəmaata göstərmək istəyir. Mənə belə gəlir ki, bu yoldaş hakimin oyun aparmağındansa, buz üstündə sürüşməyi, balet göstərməyi, nə bilim, rəqsi hamısından gözəldir. Bəli, gəlin razılaşaq ki, hakim bəy 3 gözəl vəzifəsini yetərincə yerinə yetirdi. Sonda isə hakim oyunun son fitini səsləndirdi. Bəli, keçirik növbəti sujetimizə. Biz görmüşük ki, insan müharibədə olanda, poligonda mı deyim, yoxsa ova mı gedəndə deyim, az qalmamaq üçün nə gəldi yiyir. Sırada gələn videoda mən bir şey anlaya bilmədim. Qardaşımızı başa düşürəm, özünə gözəl bir yemək hazırlamaq istəyir. Ay mənim qardaşım, bir balaca bir ocaq qalıyıb əti bişirə bilmirsən? Əti silahın lüləsinə bağlayıb, başlayır. Təbii ki, silahdan güllələr çıxanda lülə qızır və qızmış lülədə ət başlayır bişməyə. Çox gözəl. Adam da bu qədər israfçılıq eləyər. Sonda qardaşımız öz fitri istedadını hamıya göstərərək fərasətini bildirdi. Əhsən! Bəli, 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 gəldik çıxdıq verilişimizin ən gözəl məqamına. Toylarımız! Hər dəfə olduğu kimi bugün də maraqlı rəqslər, maraqlı oyunlar, biri-birindən gözəl... Yaxşısı budur, baxın. Qardaşımız mahnının ruhu ilə yaşayır. Dekho, dekho, hai sham badi deewani, dheere, dheere, ban jaye na koi kahani. Dekho, dekho, hai sham badi deewani, dheere, dheere, ban jaye na koi kahani. Bu rəqsinən hər kəsə öz bacarığını sübut etdirdi. Gör, görün musiqi insanı nə günə salır. Hətta musiqinin gücündən yerdə belə sürünürdü. Sürünməyinə baxmayaraq,
rəqsinə yerdə də davam eləyirdi. Bilmirəm fikir vermisiniz ya yox. İnsanların çoxusu Hind musiqilərinin ruhu ilə yaşayır. Hind musiqilərində insanlar özünü göyün 7-ci qatındakı kimi hiss edir. Təəssüf ki, qardaşımız özünə baxandan sonra göyün 7-ci qatından özünü atır aşağı. Helikopteri idarə etmək çox çətin məsələdir. Bunun üçün gərək kurs oxuyasan. Fikirləşsək ki, helikopteri yerdən göyə qaldırmaq, göydə hərəkət etdirmək, sonra təzdən yerə endirmək filmdə bəzən çətin olur. Yenə də Hindistan, Hindistan, Hindistan. Sanki qardaşımız dünyaya helikopterdə göz açıb. Adətən insanı qovanda avtomobillə qovurlar. Amma Hindistanda isə helikopterlə. Müsbət obrazda olan qardaşımız az qala təpədən yerə düşür. Həmin qardaşımızın dostu uzaqdan necə gəlir? Bilmirəm, qardaşımız avtomobilə necə barmaq eləyirsə, avtomobil yerdən göyə qalxaraq helikopterə dəyir, onu aşırdır. Vot cəzən Rabbulara! Düşmən yerə də bununla razılaşmayaraq, qızın qolundan tutub onu dağdan yerə atmaq istəyir. Bu dəfə qardaşımız əlində bıçaqla qaçaraq qızı xilas eləyir. Qılıncı elə atır ki, qılınc gedib qardaşın düz qolunu kəsir. Hər filmdə olduğu kimi Hind filmlərinin özəl gözəlliyi odur ki, bunlarda hər zaman fantastika böyük rol oynayır və hər zaman da güclü qalib gəlir. Biz hər birimiz görmüşük ki, yanıq kərəm rəqsini sazda yanğılı-yalğılı çalarlar. Göstərəcəyimiz görüntüdə Hind rəqsini yandıra-yandıra çalıb oynayırlar. Qardaşımız həm oynayır, həm də gitarada ifa edən musiqiçini əvəz edirdi.
Çox gözəl başa düşürəm. Yəqin ki, bu onun uşaqlıq arzusudur. Hind mahnıları nəinki insanı özündən çıxardır, hətta adamı keçmişə belə aparır. Əziz tamaşaçılarımız, görürsünüz ki, hind mahnıları nəinki Hindistanda, hətta Azərbaycan toylarında belə çox sevilir. Bəli, hər birimiz müəyyən yaş müddətindən sonra hərbi xidmətə yola düşürük. Sıradakı görüntüdə əsgər qardaşlarımız öz vaxtlarını çox səmərəli istifadə edirlər. Onlar boş vaxtlarında yemək yemirlər, idman eləmirlər, kitab oxumurlar. Yalnız Hindistan. Baxın, görün, əziz tamaşaçılarımız, Hindistanı hərbi xidmətdə belə insanlar yada salır. Özünüz baxsanız görərsiniz ki, heç bunların rəqsi hindlərin rəqsindən heç də geri qalmır. Həm gözəl xidmət edirlər, həm də ki, öz rəqslərindən geri qalmırlar. Mənim bu qardaşlara ancaq tövsiyəm o ola bilər ki, hərbi xidməti başa vurandan sonra yollansınlar gözəl Hindistan xalqına və orada öz rəqslərini davam etsinlər. Siz bu bacarığınızla hindlilərdən heç də fərqlənməzsiniz. Bəli, əziz tamaşaçılarımız, gəldik çıxdıq verilişimizin sonuna. Hər zaman olduğu kimi bu dəfə də çalışdıq ki, öz gözəl videolarımızla sizləri sevindirək. Gələn həftəyə qədər bizi gözləyin. Necə deyərlər? Bu da belə.